Mayın 29-unda Bakıda keçiriləcək Avropa Liqasının final qarşılaşması New York Times-ın da gündəmindədir. Məqalədə Arsenalın erməni futbolçusu Henrik Mkhitaryanın Bakıya gəlməyəcəyindən bəhs olunub. Bildirilib ki, erməni futbolçunun Azərbaycan işğal olunmuş torpaqlarına qanunsuz səfərlərinə baxmayaraq, Azərbaycan hökuməti onun 29 mayda Chelsea-yə qarşı finalda oynamasına etiraz etməyib. Buna baxmayaraq, Mkhitaryan Azərbaycan və Ermənistan arasında mövcud olan münaqişəyə görə Azərbaycana səfər etməyəcəyini söyləyib. Məqalədə həmçinin Dağlı Qarabağ problemindən də söz açılır və Azərbaycan işğaldakı torpaqlarının Ermənistanın dəstək verdiyi erməni silahlı qüvvələrinin nəzarətində olduğu qeyd edilib. Müəllif yazır ki, problemin tənzimlənməsi üçün göstərilən beynəlxalq səylər heç bir nəticə verməyib. Xatırladaq ki, Azərbaycan Xarici İşlər Nazirliyi bəyan edib ki, Ermənistanın Xarici İşlər Nazirliyinin Arsenal futbol klubundakı erməni əsilli oyunçunun Bakıya gəlməyəcəyi haqqında açıqlaması İrəvanın daxili siyasi problemləri örtbasdır etmək üçün idmanı siyasi alətə çevirmək cəhdinin sübutudur.